Möcüzəyə bənziyir bura. Heyrət və heyranlıqla tamaşa edirsən bu gözəlliyə. Dağlar qoynunda yerləşən, şəhərin yeganə və böyük hamar ərazisidir Cıdır düzü. Elə bu səbəbdən də ta qədimdən burada Qarabağ igidlərinin cıdır yarışları, çövkən oyunları, Novruz və digər el şənlikləri keçirilib. Cıdır düzü bütün zamanlarda Şuşalıların və Şuşaya təşrif buyuran qonaqların ən sevimli məkanı, seyrəngahı olub. Qərb tərəfi bir-birinə söykənən üç yüksəklikdən ibarətdir. Bu yüksəkliklərə üç mıx adı verilib. Cıdır düzü adicə düzəngah bir məkan deyil. Bura həm də şairlərin, rəssamların, Azərbaycan incəsənətinin ilham mənbəyidir. Rəsul Rızanın 1981-ci ildə qələmə aldığı şeirdə deyildiyi kimi Kirsin sərin mehi gəlir, sığallanır cıdır düzü, dan yerindən qalxan günəş, xəbər verir zəfər dolu bir gündüzü. İndi səfərimizi də, zəfərimizi də görür bütün dünya. Bugün Cıdır düzündə festivallar keçirilir. Bugün bayram tonqalları qalanır burada.